أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد السلام عليكم ورحمة الله وبركاته ساكن Allahı görəcəklərmi? Bəli, dəyərli müsəlmanlar. Cənnət sakinləri öz Rəbb-lərini görəcəklər. Allah bizləri də o şəxslərdən etsin. Amin. Çünki buna həm Qurani-Kərimdən dəlil vardır, həm də Allahun Resul sallallahu alayhi ve sellem-n 30-dan yuxarı sahaba hədis rəvayət etmişdir. Sahabələrin sayı 30-dan yuxarıdır. Ki onlar Allahun Resulunun buyurduğu Allahı görəcəyik hədisləridir. Biz də bir müsəlman olaraq Qur'an və sünnə bizim dəlil qaynaqlarımızdır deyə daha bizim üçün burada heç bir şək və şübhə qalmır. Və kim kimdəsə belə bir şübhə qalmasın. Çünki əgər kimsə iddia edirsə ki, xeyr, biz Allahı görməyəcəyik, o zaman o şəxs Qur'an-ı Kərimdə kafirlər barəsində buyurulmuş sözü özü haqqında iqtia edir. Necə ki e, Qurani-Kərimdə Beyyinə surəsində kafirlərsin Allah Subhanahu taala deyir ki, xeyr, xeyr. Onlar öz rəblərini əsla görə bilməyəcəklər. Onlar ilə Allah arasında pərdə olacaqdır. Bu kafirlərdən söhbət gedir. Elə o ayəyə baxılsa, e, oradan da görəcək ki, bəs bu kəfirlərsin belə deyirəm, üzülürəm desəm, bə yenə dedim, xeyr, mutaffifin. Mutaffifin surəsi 15-ci ayə. Bəli, deməli kimsə bu sözü iddia etməsin. Xeyr Allahı görməyəcək cənnət əhli. Elə şey yoxdur bu Qurani-Kərimdə öz təsbitini tapmışdır ki, Müminlər Allahı görəcəklər. Nəzər ki, Qiyamət surəsi 22 23-cü ayədə buyurduğu kimi. Vucuhu yawma iz-nadirah ila rabbiha nadirah. O gün neçə-neçə üzlər parıldayacaqdır, nur saçacaqdır və onlar öz rəbirlərinə baxacaqlar. Deməli, həmin gün neçə-neçə üzlər parıldayacaq, nur saçacaq və öz rəbirlərinə baxacaqlar. Bu ayəni təfsir edən İbn Abbas radiyallahu anhuma, Rasulullahın əmso oğlu bu ayəni təfsir edərək deyir: "Vucuhun yawma izin nadira" üzlər o gün par par parıldayacaq sözü yəni cənnətin nemətləri ilə Allah subhan təala ki onlara cənnət ilə mükafatlandırır və cənnətdə nələri nələrdən istifadə edəcəklər onlar onu gördükcə üzləri nur saçır sevincdən və sonra ilə rəbbiha nazira və rəblərinə baxacaqlar sözünü isə təfsir edən İbn Abbas deyir öz rəblərinin vəcihinə baxacaqlar tanzuru ilə vəcihi rəbbiha nazran öz rəblərinin vəcihinə baxacaqlar Allah barəsində bir orqan bir görüntü vermək doğru deyil Allah qorusun bir sözü, sözün mənasını deyim. Burada vəcəh vəcəh sifət deməşdi. Ümumiyyətlə hələ Quran-ı Kərim-in təbirlərində də görürük. Dəstəmaz ayəsində görürük ki, e, üzlərini yuvar. Üzlərini sözü orada vəcəh keçir. Bəli, vəcəh üz deməkdir. İndi Allah barəsində də burada İbn Abbas deyir ki, bəli, onlar özləri bilərlərinin vəzihinə baxacaqlar. Deməli möminlər özlərə bilərlərini görəcəklər. Digər bir ayədə Qaf surəsi 35-ci ayədə belə buyurur. Lahum ma yashaun fiha və ladayna mazid Müminləri nəzərdə tutaraq Allah Subhanahu taala belə buyurur. Onlar üçün orada, yəni cənnətdə istədikləri hər şey olacaqdır. Hər şey. Hələ üstünə gəl bizim yanımızda bir mükafat da var. Hələ yanımızda bir mükafat da var. Daha demədi nə o? Bu Buna benzer bir neçe ayet vardır. Yunus suresi 26. ayette de böyle diyor. Lillezîne ehsenul husnâ ve ziyade Müminler için orada nece nece güzellikler vardır. Onlara verilecektir. Cennette. Üstecel bir artırma da bizden. Bu ayanı Bu ayanın təfsiri Əli ibn Əbu Talib və Ənəs bin Məlik radiyallahu anhuma bu iki səhabə bu ayəni təfsir edərkən onlar deyir ki Allah Subhanahu taalanın burada dediyi bizim yanımızda hələ bir mükafat da var. O Allahın görülmə mükafatıdır. <coughs> Ali ibn Abu Talib deyir ki Cənnətin bütün nemətləri, bütün gözəllikləri hamısı bir yanadır ki, insanlar o nemətləri gördükdə dəhşətə gələcəklər. Yəni o qədər gözəllikdir, dəyərlı müsəlmanlar. Biz cənnət haqqında heç bir məlumatımız yoxdur ha. Çünki Allah Subhanahu Quddus Qurani-Kərimdə cənnətin Necə olduğunu heç bir beyinə qoymadığı haqqında məlumat verir. Yəni heç kəsin xəbəri yoxdur cənnət nədir. Biz cənnəti ancaq xəyal eləyirik. Xəyal təxəyyülümüzdə vardır cənnət. Çünki biz dünyada ən gözəl nəyi görürüksə, cənnəti oca vur təsəvvür edirik. Biz düşünürük ki, gözəl ağaclar, rəngli ağaclar seçmələr, mənzərə, xoşluq, sevinç, sevdiyin insanlar, heç bir kədər yox, qibət yox, namussuzluq yox, təcavüz yox. Yəni bir gözəllik ki, ancaq dünyada onu necə təsəvvür ediriksə, o formada beynimizdə vardır. Bu da bizim dünyadakı dar tərcibəmizdə olan məlumatdır amma tam olaraq bizim dediyimiz deyil. Biz yalnız gözəllik bunu görürükdə, bunu təsəvvür edə bilərik. Allah Subhanahu dələ deyir: "Onlar orada oranı gördükdə biləcəklər ki, yəni dünyada düşündükləri deyilmiş. Bu tamamilə başqa bir şeydir. Yəni Allahın xoşladığı bir gözəllik. Gör indi o nədir. Siz təsəvvür edin. Yaradan Allah'a Yaratdıqlarına baxın. Səma, ulduzlar, ay. Onlar gecə nə gözəl görünür. Və yaxud da ki, sakit bir mənzərəyə baxdıqda nə gözəlliklər görürsən? Ağacların rəngləri, çiçəklərin rəngləri. Bunlar insana oxşadığı qoz oxşuyur. Hələ bütün bunları biz gözəl görürük. Amma aləmlərin Rəbbi Allah Dünya və onun içindəkilərin heç birini bəyənmir. Təsəffür edirsinizmi? Bizi valeh edən bu dünyanın gözəlliyi. Allah Subhanahu taala deyir: "Ağca qanadın bir qanadı qədər Allahın yanında qiyməti yoxdur." Bizə görə gözəldir. Amma cənnət isə Allah üçün dəyərlidir. O qədər dəyərlidir ki, heç vaxt zalımları ora qismət eləməz. Hə indi ey möminlər, siz təsəvvür edin ki, cənnət nədir. Deməli, Əli ibn Əbu Talib deyir, bütün bu gözəllik var ha, cənnətin gözəlliyi bu bir yanadır. Allah'a baxmaq zövqi tamamilə başqa bir zövq olacaqdır. O da biri ayrıdır. Ona görə hələ bunu Əli ibn Əbu Talib deyir ha, sözüm davam edir. Ona görə də Allah Subhanahu taala cənnət haqqında dedi ki, Əhsanul husna gözəl bir nemətlər və ziyadətun və üstə gəl bir artım da vardır. Ha üstəcə bir artırma necə ki Qaf surəsi 35-də də de dedik, valideyna məzid. Hələ bizim yanımızda da bir şey var. Onu da verəcük, onu da göstərəcük. Ha deyir o Allahı görməkdir. Bəli Əli ibn Əbu Talib ve Enes bin Malik radiyallahu anhumalar bu ayeni bu şəkildə təfsir etmişdirler. Allahın Resulü sallallahu alayhi ve sellemin rivayet etdiyi daha doğrusu Allahın Resulluğundan rivayet olunan hədis vardır ki Suheyb radiyallahu anhu hədisi rivayet edir. İmam Müslim hədisi 266 saylı sahih hədislər silsiləsində qeyd etmişdir. Allahın Resulü buyurur. İza taḫala ehlü'l-cenneti'l-cenne, qâl. Yekûlu'llâhü tebârak ve teâlâ. Tirîdûne şey'en azîdükum. Resulullah buyurur ki, bütün cennet ehli cennete girdikdən sonra onlar cənnətin bu nimətlərini gördükdən sonra Allah Subhanahu Allah öz qullarına səslenəcək. Ey mənim qullarım. Yenə bir şey sizə lazımdırmı? Onlar deyəcəklər: "Allahım, sən bizim üzümüzü ağ etdin. Sən bizi o çörpüdən xilas etdin. Və nəhayət bizi cənnətə saldın. Sən o ordan bizi xilas etdin ha." Allahum, biz səndən daha nə istəyə bilərik ki? Burada nə əskik var ki biz səndən bir şey istəyək? Allahum, biz əskik bir şey görmürük burada. Allah deyəcək. Allah pərdəni çəkəcək. Və pərdə çəkildikdə möminlər öz rəblərini görəcəklər. Fəma oʻtū şeyʼen aḥabba ilayhim min an-nazari ilā rabbihim ʻazza wa jalla. Allohur rasulü deyir. Onlar öz Rəbblərini gördükləri an, onların yaşadığı o zövq, cənnətdə nə verilmişdi ha, hamından üstün bir kəyf, bir zövq olacaqdır. Bunu deyən Allahun Rasulu ardınca oxumağa başladı lillazina ahsanu lhusna wziade Bax bayaq oxuduğumuz Yunus surəsi 26-cı ayəni Allahın rəsulu oxudu. Mənası da budur ki, onlara bütün bu gözəlliklərdən sonra bir şey də veriləcəkdir. Bax, o bir şey deyir budur. Allahı görməyin zövqü. Deməli kafirlər isə Mutaffifin surəsi 15-ci ayədə deildiyi kimi. Källä innhum 'an rabbihim yawma izil lamahşubun. Xeyr, xeyr. O kafirlərə, o kafirlərlə Rəbbləri arasında həmin gün pərdə olacaqdır. Onlar heç vaxt öz Rəbblərini görməyəcəklər. Bu kafirlərdir. Bu barədə digər bir neçə hədislə Allahın Rəsulundan rivayet olunmuşdur. Onlardan biri İmam Buxarının 6088 saylı, İmam Müslimlə isə eyni hədis 267 saylı ünvanında qeyd olunmuşdur. Hədis səhihdir. Abu Hurayra radiyallahu anhuma onundan rivayet olunmuşdur. O deyir: Allahun Resulü sallallahu aleyhi ve sellem'den bir dəstə insan soruşdu. Dedilər ki: "Ya Rasulullah, hel nərə Rabbuna yawmül qiyamah?" Allahun Resulundən soruşdular: "Ey Allahun Resulu, biz Rəbbimizi qiyamət günü görəciyikmi?" Allahun Resulu belə buyurdu: Siz aya baxanda bədrilənmiş ay, bədrilənmiş ay tam dairə aya deyilir. O çox işıqlı olur. Bədr ona deyirlər bədrilənmiş ay. Bədrilənmiş aya havada bulud olmasa baxsan sənə bir şey mane olar mı onu görməyə? Necə görərsən onu? Onlara dedilər ki: "Ya Resulullah, əgər havada bulud yoxdursa və ay da bədlənlənmiş aydırsa, əlbəttə ki, tam bir rahatlıqla ona baxa bilərik." Allahın Rəsulu buyurdu: "Bəli, siz öz Rəbbinizi bədlənlənmiş ayı necə rahat görürsünüzsə, möminlər də belə görəcəkdir. Heç bir maneə olmadan Digər bir hədisdə Cərir ibn Abdullah el-Becali radiyallahu anhu rivayet edir. Bu hədisdə İmam Buxari də 6883, İmam Müslimlə isə 1002-ci hədisdir. O deyir: Bir gün biz Allahın Resulu ilə birlikdə oturmuşduq. Axşam saatı idi. O bizim için söhbət edirdi. Birdən başını qaldırıb göyə baxdı. Həmin gün Ayın 14-ü idi. İslam təqvimi ilə ayın 14-ü olanda ay tam dairə olur. Cipcirdə və çox nurlu olur. Ona həmin günlərə ərəblər deyirlər, e, əyaz gecələr. Həmin gecələr çox işıqlı olur. Çox işıqlı olur. Gündüzünə də bəyaz günlər deyirlər. Əyyamul Əbyad. Söz belə keçir. Ağ günlər. İndi onun gecəsidir de deyə, həmin gecəyə də işıqlı gecələr deyirlər. Və işıqlı gecələrdən biri idi. Yəni 14-ündə Allahın Rəsulu aya baxdı. Faqal innakum satarawna rabbakum ayanan kema tarawna haza la tadamun fi ru'yati. Aya baxaraq dedi. Baxın siz ayı necə rahat görürsünüzsə İndi bilin ki, qiyamət günü də Allahı görmək bax bu şəkildə rahat olacaqdır. Bu hədisi təfsir edən alim adamları deyir ki, burada bir neçə məna vardır. Baxın, e, deməli əvvəlan aya ayın necə aydın görürsənsə, aydın görürsənsə Deməli Allah Subhanahu taala onu da möminlər rahatlıqla görəcəklər. Və bir də burada niyə ay əmisal gətirdi? Dağ, ağac misal gətirmədi. Ay çox uzaqdır ki, yaxında bir şey var da, ola bilərdi bir ağacı göstərsin, desin bu ağacı necə görürsünüz? Hamısı deyərdilər ki, yanımızdadırlar, rahat görürük. Və deyə bilərdi ki, Rəbbinizi də belə görəcəksiniz. Amma onu demədi ay misal çəkdir. Niyə? Çünki yer üzündə bütün yer üzü insanla dolsa, bütün yer üzü insanla dolsa bütün insanlara səslənilsə ki, başınızı qaldırın, aya baxın. Aya baxanda kimsə kiməsə mane olmaz onu görmək üçün. Elədirmi? Bəli, belədir. Yəni hamısı başını qaldırıb aya baxar. Kimsə deməz ki, filancəs yaxşı qal, mən görmürəm. Çünki yüksəkdədir. Başını qaldırıb baxır. Hə, deməli cənnət əhli heç biri biri digərinə mane olmayacaq. O deməyəcək ki, mən arxadayam, yaxşı görmürəm. Axı onlar hamısı bir-cərgəyə düzülməyiblər. Cənnətin içindədirlər. Səfələniblər bu cənnətə. Və onlar özlərinə bilərini görmək üçün yüksəyə baxıb rahatlıqla görəcəklər. Yəni heç bir şey onlara mane olmayacaq. Hansı isə cənnətin bir ağacı mı, cənnətdəki bir çeşmə mi, bir dağ mı, heç bir şey mane olmayacaq. Başını qaldırıb gözəl və rahat şəkildə öz Rəbbinə baxıb o keyfi yaşayacaqdır. O keyfi hiss edəcəkdir. Allah Subhanahu Taala. Bir daha deyirəm, bizi də o keyfi hissedən, o keyfi yaşayan qullarından etsin. Bəli, dəyərli müsəlmanlar, möminlər öz rəblərini görəcəklər. O adamlar ki, xeyir görməyəcək iddiasındadır, e, əvvələn dinini öyrənsin və bu iddianı yerə qoysun. Ayə və hədis ona kifayət etməlidir. Vəsəlamu aleykum və rəhmətullah və bərəkətuh.